özelliği de seçilen Azerbaycan nadir endemik olan karı mürbe ancak şan davandır askerdir. Biraz bu özgüre benzediğine göre ona karı mürbe deyilir. Ve karı mürbe ancak şana güzel ve hafızı ancak tükkan mənasını verir. Karı mürbe tükkanlı mürbe mənasını verir ve birleferler sinirine aittir. Şükür cəmiyyəti, tarixi abidələri həm də atla ilə məşhurdur. Qarabağ atlarının boyları 1,45, 1,55 cm olur. Onlar digər atlardan fərqləndirən cəhət, onların parıldayan narıncı rəngli olmasıdır. Qarabağ atlarının döyüş meydanında sahiblərə boyu qaçmaması bütün filmlərdə əks olunmuşdur. Qarabağ atları qatıldıqları bütün yarışlarda, tədbirlərdə uğurla qazanmışlar və birinci yeri tutmuşlar. Qarabağ atları çox möhkəmdirlər. At dözümlülük, məğlubluq rəmzidir. Qarabağ atlarının bədən quruluşu çox güclüdür. Biz artıq 30 ildir ki, bu torpaqların həsrətində idik. Qarabağ atları Azərbaycanın Qarabağ ərazisində yerləşir. 17-18 əsrlərdə Qarabağ xanlığında döyüşlərdə daha çox istifadə edilirdi. Qarabağ atları daha mühəndir, daha güclü olduğundan başqa atlardan daha çox seçilirdi. Qarabağ atları Rusiyada, Qafqazda zavodlarda yetişdirilir. Qarabağ atları çox xodlaşma xüsusiyyətləri də vardır. Qarabağ atları ən çox ərəb nadir atlardan alan ərəb atı və s. atlardan daha xüsusi yer alır. Qarabağ atlarının xodlaşma xüsusiyyətləri var. Məsələn, bir vaxtlar Ağdam qaçış zavodunda bir at 1600 metr 1 dəqiqə 54 saniyədə qaçmışdır. Yəni bu 50-52 kilometr deməkdir. Amma 2 dəqiqə isə 2000 metr qaçmışdır. Yəni bu 56 kilometr deməkdir. Ən çox xod qaçmış at 70 kilometr qaçmışdır. Yəni bundan nisbətən 20 kilometr daha azdır. Qarabağ atlarının daha yaşamağı yaxşı yerləri Ağdam və Şuşada daha çox yaş olurdu. Azərbaycan Respublikası florası ilə çox zəngindir. Azərbaycan Respublikasında 4500 adil sporlar bütün növü vardır. Azərbaycan Respublikası Cənubi və Qafqaza baxılaraq ümumi sayı 66% tutur. Xarı burbu Qarabağda yetişir. Bütün ölkələrdə təbii arda yetişə bilir. Xarı burbu öz xüsusi gözəlliyi ilə seçilir.